Dəyərli iş adamları, gəzməyə vaxtınız yoxdursa, bu aparat sizin evinizdə varsa, gün ərzində üstündə 15 dəqiqə qalmağınız 5 kilometr qaçışa bərabərdir deməkdir. Aparat iki rejimdə çalışır. Yüngül və sürətli rejim. 15 dəqiqə müddətində taymeri qoşduğunuz halda aparat özü sizə kömək edəcək ki, bütün daxili orqanlara qan axını bərpa olsun. Sual verirsiniz, bu aparatın garantisi var. Bu aparatın gördüyünüz kimi pultu var. Pult vasitəsilə də işə düşür. Əgər pult bir neçə ildən sonra nəsə başına bir iş gəldi, xarab oldu və aparatın altında xüsusi nöqtəsi var. Onu da istifadə etməklə ömrü boyu evinizin həkimi olacaq bir cihazdır. Aparat nə edir? Bütün bədənə qan dövranını yaxşılaşdırır. Təzyiq, şəkər, ürək damar problemi olanlar, əl ayaq peyməsi olanlar, osteoxondroz, protruziya, bel yırtığı, bəylər prostata qanaxını bərpa etmək üçün aparatın üzərində oturmaqla sidik cinsiyyət yoluna qan axını bərpa olacaq. Eyni zamanda bu çanaq oynaqlarında yarana biləcək problemlərin qarşısını almış olacaq. Aparat hal-hazırda heç vaxt olmadığı qədər xüsusi endirimdədir. Faydalanmaq üçün səhifədəki nömrə ilə əlaqə saxlayın.